İşkence məruz qalaraq verdiyi izahat sübut sayılabilməz. Biz hansı dövlətdə yaşayırıq? Biz sivil bir dövlətdə yaşayırıq. Ay, Çin ağası, Çin'in karşınızda bir Çin görgün, təkilkin yox. Belə çox Azərbaycan olanları kimlərəşə qurban gedir? Mayın 12-si yetkinlik yaşına çatmayan şəxsi öldürməkdə təqsirləndirilən İlkin Süleymanovun yaxınları Baş Prokurorluğun binası qarşısında etiraz aksiyası keçiriblər. Onlar dövlət ittihamçısının qərarına etiraz ediblər. Təqsirləndirilən şəxslərin yaxınları bildirir ki, İlkin günahsızdır, lakin məhkəmədə heç bir sübut olmadığı halda onu azadlığa buraxmırlar. Mayın 3-ü Gəncə Ağır Cinayətlər Məhkəməsində dövlət ittihamçısı İlkin Süleymanova 20 il həbs cəzası istəyib. Tovuz rayonunun Dondar Quşçu kənd sakini İlkin Süleymanov 19 noyabr 2019-cu il tarixində itkin düşən 10 yaşlı həmkəndlisi Nərmin Quliyevanı öldürməkdə ittiham olunur. Onun yanmış cəsədi 6 yanvar 2020-ci ildə tapılıb. Meydin ətrafında tapılmayan parçaları sonradan meydin tapılmış kimi göstərib, onun da üzərindən İlkin paltarına aidlər tapılıb. Bu 5 nömrəli obyektdir. Bilməyənlər də bilsin, cinayət işindən əlində olan insanlar vəzifəli şəxsdə getsin, baxsın 5 nömrəli obyektdə, görsün ki, orada amma yanmış çuval parçasıdır. Ondan sonra Aysel Cavad Sadiyə materiallar gedir və onun içindən qırmızı 12 qat parça tapılır ki, hansı ki o bizim evdən götürən yorğan üzünün bir hissəsidir. Məhkəmədə göstərildi, bir hissə kəsilib götürmüşdür. Mənim ağ sərşüqadır. Nə bilim, ondan sonra cinis şalvardır, olmayan cinis şalvardır. Bunlar açıq şəkildə göstərilmir ki, kimlərsə bu cinayət işinə açıq-aşkar müdaxilə edib və İlkinin paltarının ipləri də ora sürtüb ora göstərirlər ki, İlkinin paltarının ipləri. Burada Şərifin Nərmin İtməmişdən qabaq yoldaşını bıçaqla hədələməyi ilə bağlı özü ifadə vermişdi, məhkəmə qoymadı onu. Dedi, siz ona toxuna bilməzsiniz. Axı niyə? Vəkilimiz də dedi ki, siz niyə görə qoymursunuz axı? Bəlkə bu cinayətlə əlaqəlidir. Niyə imkan vermirsiniz? Məhkəmə yetdi, özü də gördünüz ki, Minaya xanımın dindirilməsindən bağlı yetərincə şərait yaratmadı, imkan vermədi. DNK analizi olub nə vaxt? Fevral ayının 23-də. Düzdür. Bu cinayət sincində var. Amma Nərminin qan qrupuna vaxt təyin olub. 24-ü yanvar. 24-ü yanvar bu qan qrupu təyin olanda, ikinci qrup göstərəndə. Axı Nərmin özünün həqiqətən də qan qrupu sənədləri 4-cü qrupdur. Niyə bunu təəccüblənməyib DNK eləmiblər? Niyə fevral ayına saxlayıblar? Niyə bizim etirazlardan sonra? 47 gün sonra. Bəli, niyə? Yəni demək istəyirəm ki, əslində 24 yanvar Nərminin qan qrupu təyin olub. 27 yanvar isə bizim evdən o divardan tapılan qanın qrupu təyin olub. Əgər 24 yanvar bu qan qrupu ikinci qrup olduğunu gördülər ha. Məhz axcinayət içində onun pasportunda, şəxsiyyət vəsiqəsində cürbəcür yerdə 4-cü qrup olduğu göstərir və təəccüblənmirlərmi ki, hələ DNK eləməyiblər, bu neydi, o meydə olmaya bilərmi? Niyə qan qrupları fərqlidir? Bunu niyə fevral ayında saxlayıb bir aydan sonra edirlər? Hələ mərdin tapılandan 47 gün sonra. Cinayət içində materialların içində əsl cinayətkarı ip uzun göstərən yetərincə izlər var. Amma çox təəssüflər olsun ki, bu izləri araşdırmağa məhkəmə icazə vermədi. Elə bir izlər idi ki, hamısı bir dənə deyildi. Onlarla orada faktlar var idi. Anten dairələri var idi ki, cinayət işinin materialları idi. Ona imkan vermədilər. Şahid ifadələri var idi ki, polisin prokurorluğa təqdim etdiyi əsl cinayətin, belə cinayətin necə qurulduğu barəsində şahid təqdim ediblər. Həmin şahidin özünün yalan ifadə verməsindən bağlı cinayət işinin yetərincə materiallar var. Həmin şəxsin özünün anten dairəsi, Altay Əkbərovdur ki, onun anten dairəsi ifadə verdiyi vaxtlarda üstə düşmür. Öz ifadəsi üç yerdə ifadə verir. Üçü də ziddiyyət təşkil edir. Məhkəmədə verdiyi ifadələrdə ziddiyyət təşkil edir. Anten dairəsi ümumiyyətlə oranı göstərmir. Həyat yoldaşı Gülmürə xanım deyir ki, axşam işdən gəlib, bu adam deyir evdə olmuşam. Cürbəcür ifadələr verir. Xüsusən də bunun bütün cinayətin, yəni hadisənin baş verən mexanizmi həmin adamın şahidin ifadəsinə əsaslandı. Həmin şahidin ifadəsində o qədər ziddiyyətlər var ki, amma polisin əsas verdiyi əsas şahid kimi götürdü. Cinayət işinin içində yetərincə ipuclar var. Biz əgər araşdırmaq istəmirlərsə özləri bilərlər. Qızlarından qan götürüb sürüb gəlirlər ki, Şərifin qızıdır meyit. Ancaq meyit o meyit deyil. Meyitin ölçüsü düz gəlmir. Meyitin heç bir parametri düz gəlmir. Bunu da bütün prokuratura içilən hamısı bilir. Məhkəmədə gidən məhkəmə içilən hamısı bilir ki, ikin günahsızdır. Ancaq onlar planlaşdırırlar ki, kimin səyi əvəzində ikini qurbanlıq versinlər. Amma onlar fikirləşmirlər ki, onların devlatları var. Onların vicdanları otan öz devlatlarını fikirləşərlər ki, niyə belə eləyirəm ben, niyə bu haksızlığa yol verirəm, kimi xətirinə? Mənim oğlumun heç bir günahı yox. Yalnız onu demək, baş prokurorun göstərişindən həbs edir ki, bax istəyirlər. Günahsız bir adam. Günahkar isə kənarda gəlsin. Cənab İlham Əliyev, biz kəssiz. Bir
biz ziyalı adamlar hamımız. Bu nesil 60 tane ziyalı adam var. Sen fikirleşirsen hele gece gide benim 77 yaşım var. Polis de nesil kapsın görmemişim. Birdenbire neden oldu? Bizim nesilden cinayetler öldü. Ali tesirli, dünya görüştü. Bir savaşlı bir oğlan. Basma devlet üniversitesi bu tarafı bir oğlan. İnce gide bir köy başı kesmeyin. Birdenbire adamın kendilerine şaşırmamızı. Şimdi ona gerektim var ki. Cenab-ı Prezident sana özel verir. 3 gün müddetse ceset tapılsın. Olay da ben öldüm şahsen. Şahit oldum. Polis idaresi. Teşkil edildi. Her yer tuttu. Dedi ki ilkinin evsizdi, ailesizdi. Bu ele bu en yaşlı budur. Bir koca ata anası var. Hiç kim hiç ellenmeyecek. Ona göre ilkin tuttular. Neyle bir şey? Bak sebep göstersinler ki. Bak falan esas. Biz ilkinin cinayetkar olmadığına dair sübutlar gösteririk ve kimler bu cinayet öğretmesine dair sübutlar gösteririk. Ama yine ilkin bırakılmıyor. Sebep niye? Niye axı? Bütün cinayet işinin içinde, hatta mahkemenin gelişi zamanında məlum oldu ki, bütün şahitlerin izahatları zamanı ve ekspertlerin rəyləri zamanı, ilkin o uşağı saxladığı deyilən evden heç bir dəlil sübut ortaya koyulmadı. Hatta bir damla belə bir dəlil sübut koyulmadı. Ne esasla prokuror dedi ki, sübut olundu ki o evde saxlanmış. Kurulmuş bir senariye. Benim oğlum kilo lenti çekildi. Vay cavar. Ay haqq isteyenler. Ay haqqdan öteri milletinden asıl olmayarak. Her bir elinizin, her bir rayonun, her bir ölçenin içinde. Haqq bu için ödünü öldürenlerin karşısında bir çökürüm. Böyle Azerbaycan oğlanlarının kurban vermesinler. Anamın için versinler. Anamın için versinler.